Azərbaycan Prezidenti İlham Əliyev avqustun 28-də Xəzər rayonunun Buzovna qəsəbəsindəki 26 nömrəli orta məktəbin əsaslı təmir və yenidən qurma işlərindən sonraki vəziyyəti ilə tanış olub. Yeni tədris korpusunun açılış mərasimində iştirak edib. Dövlətimizin başçısı 26 nömrəli orta məktəbin təmirdən əvvəlki vəziyyətini əks etdirən fotolardan ibarət istində baxdı. Bakı şəhər İcra Hakimiyyətinin başçısı Hacıbala Abtalibov görülən işlərlə bağlı Prezident İlham Əliyevə məlumat verərək bildirdi ki, 1969-cu ildə inşa olunan məktəbdə dövlət proqramına uyğun olaraq əsaslı təmir və yenidən qurma işləri ötən il başa çatdırılıb. Sinif otaqları, idman və iclas zalları tam təmir olunub, bütün elektrik və kommunikasiya xətləri dəyişdirilib. Dövlətimizin başçısı sinif otaqlarına, idman və iclas zallarına baxdı. Buradakı şəraitlə maraqlandı. Sonra Prezident İlham Əliyev məktəbin yeni inşa edilən korpusunda yaradılan şəraitlə yaxından tanış oldu. Bildirildi ki, məktəbdə şagird sıxlığı nəzərə alınaraq yeni tədris korpusu ən müasir standartlara uyğun şəkildə inşa olunub. 40 sinif otağından ibarət yeni korpusda tikinti işləri qısa vaxt ərzində yüksək keyfiyyətlə həyata keçirilib. Sinif otaqlarında şagirdlərin yüksək səviyyəli təhsil almaları üçün lazımi şərait yaradılıb. Yeni korpusda internet şəbəkəsinə qoşulan 2 müasir kompüter sinifi də fəaliyyət göstərir. Diqqətə çatdırıldı ki, 2340 şagird yerlik məktəbdə dərslər əsasən bir növbəli olacaq. Məktəbin yeni inşa olunan tədris korpusunda da müasir kommunikasiya sistemi quraşdırılıb, dayanıqlı elektrik enerjisi ilə təmin olunub.